Dostlar, yəqin ki son günlər sosial şəbəkələrdə müxtəlif kütləvi informasiya vasitələrində bu fotonu daha tez-tez görməyə başlamışsınız. Çünki üstündən 30 il keçəndən sonra müəyyən həqiqətlər üzə çıxdı. Və nə yaxşı ki, həmin o qara günlərdə bir neçə foto çəkilib və bu fotoların sayəsində daha bir sənədli film çəkilib. Mən adını çəkmirəm hələ ki, istəyirəm biraz bu fotolara baxaq. Fotoda yəqin ki tanıyırsınız, Natiq Qasımovdur. Tək vuruşmuşdu ermənilərə qarşı 5 gün. Heç bir təcridat olmadan, çörək olmadan, su olmadan kilsədə gizlənib və tək başına 5 gün, 5 gecə vuruşub. Hətta ermənilər elə düşünüblər ki, orada bir xeyli adam var, bir briqada adam var. Amma Natiqi necə oradan çıxarıblar? Aldadıb çıxardıblar, şantaj edib çıxardıblar. Xocalıdan olan bir əsiri gətiriblər onun qabağına, deyiblər ki, əgər sən təslim olmasan, oradakılar təslim olmasa, əvvəl düşünüblər ki, orada xeyli adam var. Bəs biz Xocalı əsirlərinin hamısını güllələyib öldürəcəyik. Xocalıdan olan əsir gedir Natiqin yanına, yalvar yaxar, deyir, bax, vəziyyət belədir. O da deyir ki, iki gülləm var. Mən bu iki gülləni saxlamışdım ki, özümü öldürüm. Xocalıdan gedən əsir deyir ki, gəl belə eləyək, bir gülləni mənə vur. Bir gülləni də özüvə. Heç olmasa bilim ki, məni özümünkü öldürdü, erməni öldürməyib. Bax, bu cür vəhşətin, dəhşətin içində Natiq deyir ki, yaxşı. Tutalım, mən öldüm, canını qutardım, sən də öldün, canını qutardım. Bəs əsirlər necə olacaq? Mən düşünürəm ki, Natiq o an başa düşürdü ki, onsuz da o Xocalı əsirlərini ölüm gözləyir. Amma vicdanı qəbul etmirdi ki, onların ölümünə bahis olsun. Fotolarda görürsünüz və fotolarda çox maraqlı bir məqam var. Görürsünüz, son anda belə bayrağı əlindən vermir və nə yaxşı ki, Natiqin adı Azərbaycanda bir bayraqdar kimi qalıb. Növbəti fotolarda isə bax bu fotoya diqqət eləyin. Bu, hal-hazırda Ermənistanda generaldır. Hərbi cinayətkarların ən başda gedən, belə deyim, bayraqdarı da budur. Çünki bizim əsirlərə qarşı da, hərbi əsirlərə qarşı da olmazın cinayətini eləyib, adı da Vitali Balasanyandır. Bax belə. Bu fotolara görə artıq biz bilirik ki, Natiqi o vaxtı çox böyük işgəncələrlə məhv ediblər. Videoya gəlin qulaq asaq, özünü necə türkülüyən, özünü necə türkülüyə vurur, bax ona fotoları göstərirlər generala. O isə deyir ki, yox, mən tanımadım, mən tanımadım. Növbəti şahidlər isə fotoya baxanda deyirlər ki, a, biz bunu tanıyırıq. Bu ki, Vito-dur, Vitali-dir. Gəlin baxaq. Demək, baxacı videoya, orada mən diqqətimi çəkən məsələlərdən biri də oldu ki, digər ermənilər hətta o qədər, belə deyək, Natiqin qəhrəmanlığını görürlər ki, onu etiraf eləməyə bilmirlər. Hətta videoda deyirlər ki, bəli, biz onunla bu qədər müddətdə döyüşdük. Az əvvəl Kübran dediyi kimi içərdə çoxlu bir insanların olduğunu düşündük, amma sonda gördük ki, bir nəfər idi, amma çox qəhrəman olan idi. Bunu da ermənilər deyirdi, izləyək həmin məqamları. Biz Sarsininin Natiqin əsir götürülməsi və erməni hərbiçiləri tərəfindən dindirilməsi zamanı çəkdiyi şəkilləri generala göstərdik. O əsrin tanış gəldiyini, lakin Natiq Qasımov adını xatırlaya bilmədiyini söylədi. Bu ad doğrudan da yadımda deyil. Ancaq bizim əsrimiz kimi qeydiyyata alınmış kiminsə sonradan yoxa çıxması qeyri-mümkündür. Məndə belə bir məlumat yoxdur. Bununla belə, general Sarsininin çəkdiyi fotoşəkillərdəki erməni əskərlərindən bir neçəsini tanıdı. Bu ikisi mənim əskərlərimdir. Bu, bir də bu. Amma bu şəkil yadıma gəlmir. O tərəfdəkilər də mənim əskərlərimdir. Ancaq biz Natiqi yəqin ki, təhvil vermişik. Özü də təkcə Natiqi yox, elə hamısını. Mən sonraki vəziyyətə görə cavabdeyi deyiləm. Əgər öldürdüklərimiz olubsa da, onların nəşini təhvil vermişik. Mən əgər sözünü vurgulamaq istəyirəm, çünki biz öldürməmişik. Maraqlıdır ki, general sorğu zamanı düz Natiqlə üzbəüz əyləşən və xüsusi nəzərə çarpan gənc zabiti deyəsən tanımadı. Bu haqda heç bir məlumatım yoxdur. Natiq Qasımovun qardaşı Nofəl Qasımov. Sabahınız xeyir, Nofəl bəy. Salam, salam, sabahınız xeyir olsun. Necəsiniz? Çox sağ olun, çox sağ olun. Siz yəqin ki, bizi səhər saatlarından izləyirsiniz.
Ve biz bildiğimiz məlumatları bölüşdük. Siz ne deyə bilərsiniz? Sizin hansı əlavə məlumatınız var ki, onu biz bilmirik? Və yaxud ictimaiyyət bilmir, bu kütləvi informasiya vasitələrinə çatdırılmayıb. Bildiyim bircə odur ki, Nafə evdə, üzr istəyirəm, sizin qardaşınız Natiq evdən gizli qaçmışdı. Düzdürmü Nofəl bəy? Məktub yazıb qaçmışdı evdən cəbhəyə. Bəli, bəli. 1991-ci ildə əsgərlikdən gəldi, Rusiya qoşunlarında xidmət edildi. Oradan gəldi. Az bir müddətdən sonra xəbər etməmiş, heç kimə məlumat verməmiş bir parça kağız yazıb qoydu, getdi. Bir nə qədər müddətdən sonra ondan bir xəbər aldıq ki, o Qarabağda, Ağdamda, deməli Qarabağ şahillərində Ala Yaqub dindən Qatır Məmməd ləqəbli Yaqub Rızayevin dəstəsində döyüşürdü. Az bir müddətdən sonra yenidən qayıtdı evə, bir neçə gündən sonra belə istirahət üçün gəlmişdi də, o vaxtı belə icazə verirdilər bir neçə günlük. Gəldi, bir neçə gün qaldı, həmin ərəfələrdə deməli bizdə Xocalı soyqırımı baş verdi. Yəni, vəkildəsində bizim xalqı qırdılar, qadınlarımız, uşaqlarımızı. Qardaşım da bunu dönmədi, yenə axşam vaxtı televiziyada bu verilişi görəndən sonra səhər durduq ki, yenə çıxıb gedib, balaca bir kağızı yenə təkrar yazıb qoyub ki, nə qədər ki, ana bacılarımızı istəncə verirlər, torpaqlarımız düşmən taxtlarındadır. Mən minyət evrə qayıtmayacaq. Elə-elə də getdi, sonra mart ayının 12-sində xəbər gəldi ki, Natiq İtqasımov itkin düşüb. Biz atamla axtarmaq üçün getdik Ağdama, axtardıq, çox axtardıq. Yəni bir nəticə vermədi. Sonra həmin Yaqub Rızayev bizi yönləndirdi, Allah verdi Bağırovun dəstəsinə. Onlar orada əsrləri, Xocalı əsrlərini, sonra bizim orada Xocalıda qırılan cəsədlərimizi dəyişirdim. Və mən atamla getdim oraya, Allah verdi Bağırovla görüşdük. Allah verdi Bağırov mən sabah gəl deyə belə bir mürcəz dedi. Mən səhəri günü özüm tək getdim, bilirdim nəsə narahatlılıq var. Atamsız getdim, getdim ki, oraya Allah verdi Bağırov axşam gəldi və Natiqin birbaşa yandırıldığını məlum etdim. Ki, onu diri-diri yandırıb. Sonra biz o adamla əlaqəmiz təsindik. Aprel ayında, həmin ilin 92-ci ilində həmən bu jurnal, efirdə gedən jurnal, Aqanöv jurnalı aprel nömrə 14-15 sayılısında çıxdı. Ondan sonra biz düşdük öcə bu qəzetinə də Aqanöv jurnalla əlaqəli axtarmağa. Uzun müddət axtardıq, bunun da nəticəsi bir tərəfə çıxmadı. Sonra 98-ci ildə mən Cəfər Cəfərovla tanış oldum, görüşdüm onunla. Bir nəfər yoldaş bizi belə tanış elədi. O hər şeyi atdıqladı ki, həmin kilsədə mən olmuşam, məni göndərmişdilər ora Natiqin təslim olunmasına. Çünki onlar ora başqa variantı yox idi. Heç cür ala bilmirdilər. Bu tək erməni çox, bunun da silahı az olur. Yəni nə qədər döyüşübsə, öhdəsindən gələ bilməyib də. Son məqamlarda ki, bunun da gülləsi zadıq tarıb. Cəfər müəllim diri bitəri və deyib ki, burada 22 nəfər Xocalı əsirləri var, məndən 23 nəfərdir. Əgər təslim olmasa, bunların həmin Xocalı əsirlərinin hamısını gülləliyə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 
Tocalılar için gitmişti. Onları azap eləmək için, onlara yemek dəstək olmaq için gitmişti. Burada da hemen bu işbirliğinde belə deyək ki, karşısına koydular ki, bu məsələni ki, təslim olmaqdan gülləliyirik. Buradan oraya Xocalıları azad eləmək için gedib, özü de gedib orada Xocalıları nə cür azad eləmədi. Məcburiyyət karşısında bu adam bayrağı götürür qabağına. Bak, belə bir talihi olub onun. Qofər bəy, davamında, özür istəyirəm, davamında siz illər ötdüyücə digər xəbər, məlumat, iddia belə bir eşitdiniz mi? Çünki insan gözləyəndə o bir xəbər alır. Belə bir xəbər oldu mu ki, məsələn, filan yerdə deyirlər, əslində, məsələn, yandırılmayıb, başqa bir şey olub filan. Bu tip xəbərlərdən almışsınız mı ümumiyyətlə? Belə bir xəbərimiz var ki, deməli, Böyük Britaniyadan bir şirkət gəldi, burada Azərbaycanda film çəkdi. Orada danışdırırlar, erməni özü Natiqin qəhrəmanlığını təsvir eləyir. Həmi də orada deyir ki, Natiqi orada yandırmaq demir, deyir, doğradılar. Yəni, hal-hazırda heç bir məlumatımız yoxdur da onun ya ölüsündən, ya dirisindən. Ən azından
neyse olsaydı biz de o birisi kardeşlerimiz kimi hansı ki şehitler xiyabanına dəfn olunur. Biz de neyse bir şey dəfn eləyirdik, bizim de gözümüz yolda yığılardı. Yani heç bir məlumatımız yoktu onun sağ olması hakkında. Ancak ben bilirim ki Natiq Qasımovun bir başka qətlə yetirilməsində Vitali Balasani tam açıq bilirlər və Natiq'in son həddini de o bilir. Əgər onun həbs olunarsa, əgər onu bizim tərəfdən, Ali Başkomandanımız tərəfdən, Şəhər Respublika rəhbərliyimiz tərəfdən onu həbs eləsələr, Natiq'in taleyini və Natiq kimilərinin çoxlarının taleyini Vitali Balasanyan açıqlaya bilər. Bəli. İnşallah o günü gözləyirik. Tezliklə olsun o gün və biz o onlarla, yüzlərlə oğlanlarımızın taleyini bilək. Barısız demişkən, heç olmasa qəbrinin harda olduğunu, sonunun necə olduğunu bilək ki, gətirib dəfn edə bilək. Mən bir dənə sualım olacaq, Nofər bəy. Siz hansısa beynəlxalq təşkilatlara müraciət etmişdinizmi onun həyatı ilə bağlı ki, əsirlikdədirmi, sağdırmı, sağ deyilmi? Beynəlxalq təşkilatlar o vaxtı pis yaxşı nəsə işləməyə çalışırdılar. Belə bir məlumatınız var idimi? O vaxtı elə həmin bunun düşməsinin bildiyimiz gününün təhəri günündən biz Qızıl Xaç Cəmiyyətinə müraciət elədik. O vaxtı Qızıl Xaç Cəmiyyəti Ağdamda yerləşirdi. Mən hər gün gedirdim ora. Onlar da bir get sabah gəl, get bir iki günü gəl, üç gündən sonra gəl. Və biz dəfələrlə mən də getdim, atam da getdi, anam da getdi hətta. Hər sən də xəstə idisə, yəni özümüzlə əl çəmirdi də, bizlə gedib gəlirdi. Bəli. Getdi ora, ondan sonra onlar bizi yönləndirdilər ki, Bakıda, Qızıl Xaç Cəmiyyətinin mərkəzi Bakıda yerləşir. Biz Bakıya müraciət elədik. Bakıda da heç bir şey bizə, yəni müsbət nəticə heç nə demədilər də. Elə axtarırıq, axtarırıq dövlət səviyyəsində bilinir. Və dövlət təhlükəsizlik xidmətindən dəfələrlə məni dəvət elədilər, dedilər, bəli, bizdə bu məlumat var, bizdə də axtarış vermişik, Natiqin taleyi haqqında az bir müddətdə bir xəbər çıxacaq. Belə-belə 31 il keçir, yəni bu gün üçün Natiqin heç bir taleyi yəni bizim üçün açıq deyilir, də. Heç nə validenlərim üçün, nə bacılarım üçün, nə heç kim üçün. Yəni tam bağlı bir məhli bir şeydir, sadəcə olaraq. Bu dəqiqə hal-hazırda mən bir dənə Vitali Balasanyanla onun həbs olunarsa, neynisə bilə bilərik ki, yəni o yandırılıb, doğrulanıb, öldürülüb və yaxud harada neynisə bir şey var ki, onu gətirib Milliyyətçi Şəhidlər Xiyabanında dəfn eləyərdilər. Yəni ən azından bizim gözümüzdə yoldan çəkilərdi da, biz də işimizi bilərdik. Yəni ölüb, təbii ki, istəyərdim sağ olsun, sağ salamat qalsın. Ancaq bu inandırıcı bir şey deyil, çünki filmdə də deyirlər ki, yəni belə bir şey mümkün deyildi. Əsir saxlamaq heç kimə sərf eləmir. Allah sizə səbir versin, bilmirik də, yəni onun talihini ancaq Allah bilir, amma siz bilirsiniz ki, erməni heç vaxtı, yəni bütün pisliklərə imza ata biləcək bir cinayətkar qrupu idilər və inanmıram ki, onları 5 gün tək başına onlarla mübarizə aparan adamı sağ buraxardılar da. Təşəkkür edirik zənginiz üçün.